Qərbi Azərbaycandakı daş kitabələr, memarlıq abidələri, məzardaşları. Bir sözlə, bütün maddi mədəniyyət nümunələrimiz. Bütün bunlar bizim o torpaqlarda yaşamaq haqqımıza dair pasportlardır. Qərbi Azərbaycandan gələn insanlar öz keçmişlərini unutmayıblar və Azərbaycan milli kimliyini unutmurlar. Öz etnik xüsusiyyətlərini qoruyub saxlayıblar və gələcək nəsillərə də daşıyıblar və bizim də bundan sonra gələcək nəslinin də borcudur bu milli xüsusiyyətləri, etnik adət-ənənələri qoruyub növbəti estafeti kiməsə buraxmaq. Qərbi Azərbaycandan deportasiya olunanlar, köçürülənlər, Muxtar Respublikamızın digər rayonları ilə yanaşı Şahbuzda da məskunlaşıblar. Biz hal-hazırda Şahbuzlu xanımların yanındayıq və istəyirəm ki, o zaman Qərbi Azərbaycandan köçüb gəlmiş Tamilə ana ilə həm söhbət olun. Hər vaxtınız xeyir olsun, anam. Sağ olun. Əlləriniz ağlamasın. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Təşəkkür edirik. Festivalda hansı nümunələri göstərəcəksiniz gələn iştirakçılara? Biz festivalda toxuculuqla məşğul olduq. Biz bu naxışları Qərbi Azərbaycanda ən nümunəvi nənələrimiz toxuduğu naxışlardır. Xalçıya, coraba qoyublar. İndi biz də nənələrimizdən öyrənmişik. İndi də istifadə edirik də, toxuyuruq. Bu naxışların adı varmı? Var, hə. Ayrıcə, nə bilim... Qarmaq. Festivalda Qərbi Azərbaycanımızdan Naxçıvana pənah gətirənlərin özləri ilə gətirdikləri belə deyək ki, eksponatlar sərgilənəcəklər. Bizim burada marağımızı bir eksponat çəkdi, dekor çəkdi, saatdır və bu saatı 1978-ci ildə bura gətiriblər. Deməli, onun 70-ə yaxın yaşı var. Onu da qeyd edək ki, festivalda bir sıra rəsmi qonaqlarla yanaşı ölkəmizin və Türkiyənin qabaqcıl ali təhsil müəssisələrinin rektorları və tədqiqatçıları da iştirak edəcəklər. Qərbi Azərbaycanımıza, tarixi torpaqlarımıza qayıdışla bağlı ölkə prezidentinin səsləndirdiyi fikirlərə, çağırışlara təbii ki, bütün ziyalıların artıq birlik nümayiş etdirməsidir, bu istiqamətdə səfərbər olunmasıdır və bunlar da necə ki, bizim 44 gündə vətən müharibəmizdə ölkə prezidenti Cənab Əliyevin rəhbərliyi ilə ərazi bütövlüyümüz təmin olundu. Təbii ki, biz xalq əmindir ki, bütün ziyalılar, ölkə əmindir ki, ölkə prezidentinin növbəti çağırışları istiqamətində də hər kəs bir olacaq, yumruq olacaq, Ali Baş Komandanın yumruğu ətrafında birləşəcək. Nəinki Muxtar Respublikamızda, hətta ölkəmizdə ilk dəfə keçirilən Qərbi Azərbaycan Festivalının bədii hissəsində müxtəlif rəqs nömrələri və Muxtar Respublikamızın eləcə də ölkəmizin sevilən ifaçıları tərəfindən gözəl ifalar dinləməyə şansınız olacaq. Kongres və festival çərçivəsində bir sıra tədbirlər də keçiriləcək. Azərbaycan ziyalılarının, alimlərinin nəşr etdirdiyi kitabların təqdimatı nəzərdə tutulubdur. Film nümayişləri nəzərdə tutulubdur. Həmin bölgələrlə bağlı Naxçıvan şəhərində 2 gün ərzində davam edəcək. Və eyni zamanda bildiyiniz kimi həm Çalxanqala kəndində və Ordubad rayonuna səfərlər təşkil olunacaq ki, o ərazilərdə də Qərbi Azərbaycandan olan bizim soydaşlarımız yaşayır, onlarla görüşlərin keçirilməsi diqqətdə saxlanılıb. Festival və kongresin məqsədi tarixi torpaqlarımızın adının yaşadılması, tanıdılması, həmçinin azərbaycanlıların ermənilər tərəfindən deportasiyaya məruz qoyulmasından, həmin ərazilərdə mövcud olmuş, lakin adı silinən toponimlərin, qədim yaşayış məskənləri, nekropollar, kurqanlar, qala, saray və istehkam qalıqları, kervansaralar, körpülər, qəbrüstü sənduqələr, at qoç heykəlləri, məscid, pir və ocaqların üzə çıxarılması, həmin ərazilərin Oğuz Türk məskənləri olduğunu təsdiq edən faktların dünya ictimaiyyətinə çatdırılması. Tarixi torpaqlarımızdan, Qərbi Azərbaycandan tezliklə xoş ovqatlı reportaj təqdim etmək arzusuyla. Xanım Rüstəmzadə, İlqar Məhərrəmov, NTV Xəbər.